Mən İsmailov Məhəbbət Şöhrət Oğlu İstirahət Mərkəzinin təmsilçisi. Biz prezident aparatının qarşısında aksiya keçirmişdik. Orada aksiyanın sonunda bizi aidiyyatı qurumlar qəbul elədi. Biz orada qəbulda olduq. Qəbulda olsaq da ancaq qəbulun yəni nəticələri bizi qane eləmədi. Bizim obyektin əlimizdən alınmasında birbaşa Vüqar Kərimovun rol oynuyor. Vüqar Kərimov durub bu işin üstündə. Bizə hədə-qorxular gəlir. Bizi prezident aparatında cənab prezidentin köməkçisinin adından istifadə edir ki, bu köməkçinin tapşırığıdır, cənab prezidentin köməkçisinin tapşırığıdır, bu obyekt sökülməlidir, burada siz torpaq zəbt eləmişsiniz, burada nətər torpaq zəbt eləyə bilərik, biz 2015-ci ildən burada fəaliyyət göstərmişik, burada bizim müqavilələrimiz bağlanıbdır, biz vergi ödəyicisiyik, böyük bir istirahət mərkəzi qurub qoşub tikmişik, gələn qonaqlar üçün, ölkəmizə gələn qonaqlar üçün, onların istirahəti üçün, rahatçılığı üçün şəraitimiz yüksək səviyyədə olduğuna görə Vüqar Kərimovun da bu yerə gözü düşüb. Ağsu rayonunun icra hakimiyyəti ilə bir yerdə əlbir olubdu bu adam. Rüşvət istəyirlər bizdən ki, Vüqar Kərimov kimdir? Onun adı Vüqar nədir? Kərimov Ekologiya Nazirinin müavinidir. Bəs dediniz ki, prezidentin köməkçiləri çoxdur. Hansı köməkçinin adı var? O adını məni qəbul eləyərlərsə, yenə də prezident aparatında və yaxud Nazirlər Kabinetində onun adını orada açıqlaya bilərəm ki, mən hansı köməkçinin adını çəkir. Hansı ki, o həmən köməkçi gəlib bizim yerimizi, obyektimizi görüb, bizim obyektimizi gəzibdir, hər bir tərəfini. Orada biz qurduğumuz şəraiti çox bəyənibdir ki, sizin kimi bu ərazidə sahibkar yoxdur, sizin dayda dövlət tərəfindən üstünlük verilməlidir, sizə dəstək olunmalıdır ki, siz bunu necə deyim, daha da əhatənin böyüdəsiniz, gözəlləşdirəcəksiniz, bundan da üstün. Biz orada iki dənə süni göl vurmuşuq, 18 minə çox dekorativ ağaclar əkmişik. Bunların hamısını canlı şahid olubdur Vüqar Kərimov adını hallandırdığı hörmətli köməkçinin. Burada sadəcə olaraq Vüqar Kərimovun bizdən istədiyi məbləğ də rüşvət ki istəyir hər hansı ki, o məbləğə bizim gücümüz çatmadığına görə bu adam bizə müqaviləni verməyinə tapşırıq verir. Biz Meşə Departamentinin rəisinin yanında olduq. Bizə müqaviləni orada da deyildi ki, bizə Sadiq müəllim dedi ki, meşə mühafizəsində işləyir. Əsl müqavilə işlərinə onlar baxır. Dedi ki, Vüqar Kərimov qardaş tapşırıbdır ki, mənim icazəm olmadan onlara müqavilə vermə. Onlar o həmən deyilən rüşvəti vermirlər, pulu vermirlər. Bizim də 50 minə gücümüz çatmır ki, biz 50 minə bıraq Vüqar Kərimova rüşvət verək. Sizden başka diğer sahipkarlara da bu təcrübələr Bizdən yok. başqa bəli çox sahibkar, 20-dən çox, bəlkə də 30 desəm deyərsiz azdır. Hamısını incidirlər məhkəmə yolu ilə, verirlər məhkəməyə, özləri istəyir, ala bilmir, verirlər məhkəməyə. Bunlar məhkəmə ilə əlbir olublar, məhkəmə ilə bir işi birlikdə görürlər. İndi alıb mənimsəyib pulları bölürlər, nə edirlər onların özü şeydir. O pişi rayonda orada. Yəni bizdən də neçə dənə elə bir içi biz qarışıq 30-da yaxın sahibkarı incidib məhkəməyə verir. Hansı ki sahibkarın imkanı var, gücü var, gücü çatır. Onlara müqaviləsini pulu alıb, istədiyi pulu alıb müqaviləsini bağlayırlar. Bu məsələlərdə icra başçısının rolu Bu nədir? Bəzən məsələdə icra aksiyonun icra başçısının rolu böyük rolu var. İcra başçısı bizdən rüşvət aldı ki, bu dövlət rüsumu əsasında sizin sənədləri mən qaydasına salacağım. Bizdən rüşvəti aldı, sonra Vüqarla əlbir oldular. Yenə də Vüqarın elə bil ki, tapşırığına xidmət eləyir icra başçısı da elə açıq konkret olaraq. Çünki biz Ağsu rayon icra başçısının yanında olubdu mənim o biri şərikim var, Gülməmmədov Noruz. Biz iki nəfər obyektin sahibiyik. Gülməmmədov Novuzun özünə söz vermişdi ki, narahat olma, bu dövlət rüsumunu ödəyəcəksən, mən bu sənədlərin hamısını qoyacağım yoluna. Biz bu pulu da verdik, düzdük, qoşduq, verdik ona ki, bu sənədlər qaydasında düşsün. Yəni sənədlər qaydasındadır, qaydasında olmağa. Sadəcə olaraq illik Müqavilə. müqavilənin bəli vaxtının uzadılması ilə bağlı verilmişdi o pullar da ora. İndi də Vüqar Kərimov bizdən 50 bin manat pul istəyir. Buna da birbaşa icra başçısı da dəstək durubdu ki, narahat olmayın biz bu pulu almayınca bu adamlardan əl çəkməyəcək. Ya biz pulu alacaq ya da yeri alacaq onların əlindən. Bu ikisinin birini. Bunu da ki nətər eləyə bilər. Biz burada cənab prezidentimizə güvənirik. Bizim müraciətimiz cənab prezidentədir. Artıq dərəcədə cənab prezidentdən xahiş edirik ki, səsimizə səs versin. Bizə dəstək dursun ki, görək biz düz deyirik, yalan deyirik, yoxsa Vüqar Kərimovun bu qrupbasıdır səhv danışan bizik.